O soyuqqanlı adamlara belə bir dənə söz deyirlər. Deyir, elə bir günən ürəyi daşdandır. Nə deyirsən girmir, nə də eləyirsən heç də təsir eləmir bu adamı da. Yəni ürək daşdandır. Əzizim, daşdan zaddan hamısını qoyursan bir kənara. Bu günləri sənə danışacağım alət nəinki daşdan olan ürəkləri, beton divarları belə mismarlayır, qoyur kənara, söhbəti rişat eləyir. Odur ki, qarşılayın beton mismarı vuran həm də batareya ilə. Hər zaman kimi qutunun içərisində hər şey var. İndi də başlayırıq alətimizi test eləməyə. Bax, belə bir metalı indi divara vuracağıq. Mənə elə gəlir ki, üzərinə düşən öhdəliyi necə lazımdır yerinə getirir. Bu alət düşünürəm ki, əsasən təmir, ev təmir işlərində daha çox istifadəyə yararlı bir alət ola bilər. Hansısa bir metal, nazik metal, plastik hissələri divara tez bir zamanda bərkitmək üçün mükəmməl bir seçimdir.